Erdoğan həm də Putin bir-birini çox yaxşı tanıyırlar və mən sizə deyim ki, xarakterizə də oxşar adamlar. Yəni söz bütöv, mərdliyə, cəsarətə üstünlük verən, xarakterli insanlar bir-birini ümumiyyətlə çox yaxşı başa düşürlər. Putinə mərd demək olar mı? Ən dedi bizim nöqteyi nəzərimizdən deyirik, məsələn, lider kimi əlbəttə. Lider çox mən sizə deyim ki, Rusiya qərb dünyası bu gün indi mövzuya gələcək çıxırıq. Yəni qərb dünyası oxuyunda Putin haqqında kitablar. Onun həyat yoluna baxın, keçdiyi yola baxın, gətirməyə görə neçə ildir Rusiya kimi dövlətin başında. Stalindən sonra Rusiyanın ən qüdrətli prezidentidir. O xarakterin hesabı, necə ki Stalin xarakterin hesabına uddu müharibəni, necə ki Özserin, necə ki Özserin. Diktator da deyirsiniz. Diktator aydındır, hamısı diktatordur. Da diktator olmasam, iki gün içində aşırı da oldu. Yəni, olmalıdır. İndi biz o diktatorlarda müəyyən bir nöqsanlar görürük, deyirlər belə, amma o xarakterli insanların dövlət başçısı olmağı çox önəmlidir. Çox önəmlidir. İndi deyirik diktatordur. Məsələn, mən Stalinə indi mövzudan çıxırıq, çox böyük rəğbətim var. Hətta bir dəfə yazanda gördüm ki, çox böyük tənqidlər də səsləndilər ki, millətimizə qarşı bunu edib. Amma bir təmiz lider kimi, dürüst adam kimi, dövlətinin marağını qoruyan bir adam kimi çox nəhəng adamıdır. Öləndə tez-tez deyirlər, adam bir dənə çit elində öldü. Var dövlət çıxmadı ki. Herhalde Putin Stalin deyil də, o mənada Putin Stalin ola bilməz, təmizlik məsələsi ümumiyyətlə deyil. Rusiyanın maraqlarını qorumaq sarıdan Putin nəhən güclü liderdir və qərb analitiklərinin özləri də başa düşür ki, Putin kimi tutaq ki, avtoriter bir liderin qəfildən, hakimiyyətdən çəkilməyi Rusiyada çox böyük bir avtoritet boşluğu yaranır və Rusiya dağlar parçalanar, yeni haos məkanına, mənbəyinə çevirir və bu da qərbə lazım deyil. Və mən keçən dəfə maraqlı bir deməli, şərh oxuyurdum, ya təhlil oxuyurdum. Elə orada Navalnının gələcəyi təqdirdə Rusiya və onun Azərbaycana münasibəti çözülürdü. Məlum oldu ki, Navalni ümumiyyətlə Qafqaz xalqlarına qarşı bir mənalı belə sanki bəli, faşist mövqeyi tutan birisidir. Hətta yəni belə şeylər mən oxudum, mən düşünürdüm ki, bəlkə də Putin gedib bir başqası gələcək və bu deməli həm də imperiya siyasətidir də, düzdürmü? Yəni bu o Rusiyanın maraqlarını yerinə yetirir. Bu gün yenə deyirəm. Rusiyanın da maraqları ancaq parçalı və hökm sürdü mü? Rusiya uzun illər, azı 3 əsrdir artıq bunlar. Hələ Pyotrun göstərsək elə 300 ildir ki, bu bölgədə gəlib. Qoy bizim olsun da elə dövlətlər. Qoy bizim rəhbərlər elə olsun, getsin hər yeri tutsunlar. Bacarılar olsunlar da. Yəni bu gün biz Rusiyaya qarşı başa düşürəmi, işğal eləyib deyə o nifrətimiz var, elə Rusiyadan yaxşı heç nə görmürük, Putini də söyəyək, tənqid eləyək, nə olsun. Bu onların gücünü etiraf etməməyə dəlalət eləmir ki. Putin güclü adamdır. Və o güclü adamın özünün etiraf elədiyi də odur ki, gördünüz ki, Erdoğanı da o çox böyük hörmət bəsləyir. Mən sizə deyim ki, Erdoğanla Putinin o ikisinin yaxşı münasibətləri bu Qarabağ məsələsinin bizim lehimizə çözülməsində çox böyük rol oynayırdı. Baxın da müharibə dövründə bir təlaş olanda, bir narahatçılıq olanda Erdoğan oradan çıxırdı, bir bəyanat verirdi, Azərbaycan cəmiyyəti sakitləşdi. Biz niyə unuduruq bunları? Adamın şəxsi rolunu. Niyə unuduruq? Çox böyük rol oynayıb. Azərbaycan hakimiyyəti də onu bilir, dövləti də olur və Azərbaycan xalqı da bunu bilir. Baxaq, Türkiyə ilə Azərbaycanın münasibətlərində olan yaxınlıq Erdoğandan başqa hansı liderin vaxtında oldu? Rəhmətli Əbülfəz Elçibəy yaxasına Atatürk'ün nişanını taxırdı. Bəli, Türkiyə, yadınızda da Türkiyə necə böyük sevgi var idi. Vertolyot vermədi. Verdilərmi? Ona kömək göstərdilər. Yox. Və hətta biz də indi müzakirə eləyəndə öz aramızda deyirik ki, Allah tutaq ki, Erdoğana böyük ömür versin ki, o qarşıdakı mərhələdə də o başladığı bu siyasəti tamamlaya bilsin, aparsın. Baxın, Türkiyə hardan hara gəldi. Bugün tənqidçiləri ittiham eləyə bilərlər, onu ittiham eləyə bilərlər, iqtisadi vəziyyət pisləşir. Baxın, bütün dünya Türkiyənin üzərindəlləşir. Onu oradan dolların kursu ilə bağlı görürsünüz, nə oyunlar oynayırlar. Oradan hansısa müharibə, oradan PKK ilə bağlı nə oynayır. Həm terror ərazisində terror meşələrinə qədər yandırdılar. Hər şey eləyirlər ki, iqtisadi baxımdan Türkiyə söksün, dirçəlməsin. Amma bunu, bu yükü o çəkir. Erdoğan o xarakterin hesabına çəkir. Çəkir və belə adamların da, mən sizə deyim ki, həm sözü tövdür, Putinin özü dəfələrlə deyib ki, onunla işləmək xoşdur. Belə adamlar ikisi də bilir ki, harda bunlar toqquşa bilərlər. Hansısa bir-biri haqqında kişi adam sözü demişdir. Harda deyiblər, bəli, ikisi də bir-biri haqqında dəfələrlə xoş sözlər deyiblər və onlar da elə-belə deyil, yenə deyirəm ki, hamı ikisi də bir-birini çox yaxşı tanıyırlar və bilirlər ki, bunlar harda geri çəkilə bilərlər, harda uzlaşa bilərlər və hər ikisi də öz ölkəsinin maraqları üçün çarpışır. Ona görə hər iş hörmətə layiqdir ki, o da öz ölkəsinin marağını qoruyur, bu da öz ölkə. İndi bunlar harda uzlaşa biləcəklərsə və mən bu dəqiq onların Suriya məsələsində uzlaşacağını gözləmirəm. Çünki Suriyada daha böyük maraqlar var.
daha böyük, orada artıq bilirsiniz ki, ən çox uzlaşılacaq nöqtə, məsələn, Liviya ilə bağlı deyirlər, Ukrayna ilə bağlı deyirlər, bunların hamısı gedişlərdir. Xüsusən də bu görüş qabağı, ən çox uzlaşıla biləcək nöqtə, yəni Putin ilə Erdoğanın ikisinin də baxışının üst-üstə düşdüyü məsələ Qarabağ məsələsidir. Və mənim də gözləntim odur ki, bu Qarabağ məsələsində artıq yekun nöqtə qoyulacaq. Necə ki, biz demirik, münaqişə bitib, müharibə, hərbi əməliyyatlar mərhələsi bitib, artıq tərəflər sülhə gəlməlidir. İndi tərəflərin də sülhə gəlməyi üçün burada bu bayaq dediyimiz o altılıq formatı ki, orada əsas Ermənistana təsir imkanı olan üç ölkə var. Rusiya, İran və qismən də Türkiyə. Yəni bunlar sövq eləməlidirlər Ermənistanı ki, bu sülh məsələsi bitməlidir, qurtarmalıdır. Yəni Rusiya ilə Türkiyənin qarşı durma yoxsa əməkdaşlıq münasibətlərində olacağı da məhz burdan asılıdır. Yəni Türkiyə Azərbaycana görə dərhal qoşun da yeridir. Buradakı məsələyə görə Ermənistana da müdaxilə eləyər, xüsusən də Şuşa bəyannaməsinin imzalanmasından sonra artıq ona hüquqi zəmin də var. Və biz bunu 44 günlük savaşın gedişində də gördük. Artıq Azərbaycanla Türkiyə bir dövlət kimi hərəkət elədi. Bundan sonrakı məsələlərdə də eyni dövlət kimi, vahid ordu kimi hərəkət eləyirlər. Yəni odur ki, Rusiya da bunu bilir və Azərbaycan burada özgə torpaqlarına iddia eləmir ki, Azərbaycan nə deyir? Qarabağla bağlı məsələyə nöqtə qoyulmalıdır. İstəyirsə sərhədlər açılsın, hansı ki bu həm Ermənistanla Azərbaycan arasında və o Putinin vasitəçiliyi ilə imzalanmış bəyanatın əsas müddəalarıdır. Orada göstərilir ki, qoşunlar çıxmalıdır. Separatçıların erməni qoşunları çıxmalıdır. Nəqliyyat kommunikasiya xətləri açılmalıdır. Və da 11 yanvarda da təzədən Paşinyanı bir də dartdılar, apardılar. Orada üçlü bir bəyanat imzalandı ki, o yollar açılmalıdır. İndi burada termin mübahisəsi gedir. Dəhlizdir, yoldur, nədir. Amma istənilən arada bu müddəanın, o bəyanatların müddəaları yerinə yetirilməlidir. Yerinə yetirilməsə, ondan ən böyük zərbə Rusiyanın nüfuzuna dəyəcək. Rusiya artıq bölgədə hökmran mövqeyini itirəcək. Artıq hamı görəcək ki, Rusiyanın nə Ermənistan sayı salır, nə Azərbaycan eşidir, heç kim və Rusiya ehtiyac varmı? Və bu qərbin bölgəyə gəlişini sürətləndirə bilər. Odur ki, Rusiya özü maraqlı olacaq ki, nəyin bahasına olursa olsun, Ermənistan və Azərbaycan arasında bölgədə o üçlü formatın, 3 plus üçlü formatın yaranmasına, xüsusən də ki, bu hamıya lazımdır. İrana da lazımdır, Rusiya da lazımdır, Türkiyə də lazımdır. Ən çox da Ermənistanın özünə lazımdır ki, bu əməkdaşlıq münasibətləri qurulsun, iqtisadi əlaqələr bərpa olunsun, yollar açılsın, ölkələrin hamısı bundan fayda görsün. Odur ki, mən çox ümidliyəm ki, həmin görüşdə uzlaşılacaq, razılaşılacaq Putinlə Erdoğanın görüşündə razılaşılacaq əsas məsələlərdən biri Ermənistan-Azərbaycan məsələsi olacaq. Yəni, bununla bağlı sülhün əldə olunması istiqamətində konkret bəyanat mı deyim, mövqələr mi verilir, ən azı Ermənistanın yerində oturulacaq hansısa fikirlər səsləndiriləcək. Pis o olar ki, bu məsələlərdə Rusiya ilə Türkiyə 2015-ci ildən əvvəlki vəziyyətə qayıtsın. Yəni, gərginlik istiqamətində getsin. O az ehtimal olunandı, amma istənilən halda ehtimal kimi qalınır. O bizim nəyə, belə deyək də? O böyük bir xaos deməkdir. O böyük xaos deməkdir, o böyük toqquşma deməkdir. O Suriyada indiyə qədər əldə olunmuş, hansı ki, İdlib modeli deyirlər və o modeli sonradan Qarabağa biz tətbiqində gördük. Yəni, bir cəməkdaşlıq ilk dəfə olaraq Suriyada başlamışdı, sonra Qarabağda da davam elətdirildi. O indiyə qədər əldə olunmuş bütün uğurların heçə puça çıxarılması, yenidən bütün regionların hərbi qarşı durma müstəvinə keçməsi, silahlı toqquşma və böyük bir xaosun çıxması deməkdir. Yəni, ən çox da yəni, narahatçılıq xüsusilə cəmiyyətdə də bu sardanda ki, yəni, Azərbaycan sanki iki böyük dövlətin bir cəng yerinə çevrilə bilər. Azərbaycan artıq, orada mən yazıda vurmuyorum, Azərbaycan yeganə yerdir ki, Rusiya ilə İranı, bu iki nəhəng imperiyanın və ən böyük sərhəd baxımından ən böyük qonşularımızı bir-birinə quru bağ əlaqəsini yaradan körpüdür. Körpüdür. Bu körpüdə qarışıqlığın olması, bu körpünün partlaması bütün əlaqələrin, hamı ilə əlaqələrin kəsilməlidir. Hamının əlaqəsi kəsilməlidir. Qərbin, şərqin əlaqəsinin kəsilməli deməkdir. Şimalın, cənubundan, cənubun, şimalına əlaqəsinin kəsilməyi odur. Odur ki, bu körpüdə münaqişə heç kimə gərəkli deyil.